1992-ci ildə Xocalı soyqırımından sonra 3 gün matəm elan olunduğunu bilmirdim. Onu da bilmirdim ki, matəmin ikinci günü Naxçıvan Ali Məclisinin sədri Heydər Əliyev Ermənistan rəhbərliyi ilə görüşüb öpüşüb. Özü də gülərək görüşüb öpüşüb. Yaxşı, bəs mən bunları hardan öyrəndim, necə bildim? Mənbəmi sizə açıqlayıram, istəsəz, özünüz də araşdıra bilərsiniz. Bunlar Yeni Müsavat qəzetinin 10 sentyabr 1992-ci il buraxılışında yazılıb. Müəllif də nə Rauf Arif oğludur, nə də Qabil Abbas oğlu. Heydər Əliyevi ermənilərlə separat danışıqlardan tutmuş ərzaq və yanacaq qaçaqmalçılığında ittiham edən məqalənin müəllifi indiki deputat və prezidentliyə namizəd Fərəc Quliyevdir. Heydər Əliyevə açıq məktub adlanan bu məqalənin yalnız bir abzası ilə sizi tanış edirəm. Siz mütəmadi olaraq sərbəst şəkildə Ermənistanla separat danışıqlar aparırsınız. Müharibə gedən hər hansı bir dövlətin ərazisində müxtəlif inzibati ərazi qurumları təcavüz edən dövlətlə separat əlaqələrə girirsə, müharibəni hansı vəclə udmaq olar? Sizin Xocalı soyqırımından 2 gün sonra Ermənistan rəhbərləri ilə görüşüb öpüşməyiniz bəlkə də həyatınızın ən ləkəli anları kimi tarixdə qalacaqdır. Onda Azərbaycanda 3 gün matəm elan olunmuşdu. Siz isə görüşüb öpüşür, gülürdünüz. Bir daha xatırladaq ki, bu fikirlər Yeni Müsavat qəzetinin 10 sentyabr 1992-ci ildəki sayında nəşr olunub. Fikirlərin müəllifi deputat və hazırda prezidentliyə namizəd Fərəc Quliyevdir. Fərəc Quliyev hazırda Azərbaycan hakimiyyətinə loyal münasibət göstərsə də, məqaləsi ilə bağlı bu günə qədər hər hansı təksib və ya düzəliş verməyib.